Hamıya salamlar əziz dostlar, mən Viking Sonal, Aliens vs Predator-a davam edirik. Ən son Aliens olaraq başlamışıq oyunu, Predator-ı qutarmışıq. İndi isə baxaq görək bu dəfə bizim başımıza nələr gələcək. Bircə səs sürüşməsi baş verməsin. Mənim üçün əsas budur. Dediyim ki, bunun filmi də var. Səs sürüşməsi baş verməz. Belə bir problemi də olur. Baxın. Biz buradan gəlmişik. Thank you.
nəhayət. Что там было? Возможно, на этой. Что там? Я бы скорее застрелился, чем закончил, как остальные. Воля ваша. Всем отбой! Я не хочу так умирать. Живы, боец! Слышали?
Fuh, və salam. Keçdik buranı. İnşallah ki, səs sürüşməsi yoxdur. Amma mən davam eləyirəm. Закончил? Честное слово, я делаю все, что могу. Надо выбраться отсюда, пока свет есть, и твари не вернулись. Что это было? Мать твою! Диспетчерская заблокирована. За указание.
за ними, обращайтесь к своим руководителям. Турельдер. Необъяснимые данные. Будьте бдительны, меры уже приняты. Я не хочу... Neyse, bir defa öldük. Nəysə, məndən bu qədər. Sağ olun, salamat qalın. Kanala abunə olun, like atın, davamı gələcək.